Böyük Britaniya Avropa Birliyindən çıxdı. Neft fondu isə İngiliz pulunun dəyər itirməsi səbəbindən bir günə yarım milyard dollar itirdi. Azadlıq İlayıva baxırsınız, bizimlə qalın. Bakıda həkim səhvən xəstənin sağlam ayağını kəsti. Həkim səhvini etiraf edir. Bakı daha bir beynəlxalq yarışmaya ev sahibliyi edir. Və Azərbaycanda bir nəfərin yaşayışı üçün nə qədər pul lazımdır? Dünyanın gündəmi Böyük Britaniyanın Avropa Birliyini tərk eləməsi qərarı ilə məşğuldur. Tarixi referendum nəticəsini iyunun 24-də bəlli olub. Britaniya sakinləri iyunun 23-də keçirilən referendumda ölkənin Avropa Birliyindən çıxmasına səs verdi. 52% bunun lehinə, 48% isə əleyhinə səs verib. Referendumdan sonra funt sterlinq dərhal 5% düşüb. Referendumda 72% seçici iştirak edib ki, bu 1990-cı ildən bu yana ölkədə ən yüksək göstəricidir. Böyük Britaniyanın baş naziri David Cameron 3 aydan sonra istifa verəcəyini bildirib. O, seçiciləri Avropa Birliyində qalmağa, səs verməyə çağırırdı. Cameron iyunun 24-də deyib ki, Avropa Birliyini tərk etmək üzrə danışıqlar baş nazirin rəhbərliyi ilə aparılmalıdır. O qeyd edib ki, Britaniya xalqı Avropa Birliyindən çıxmağa səs verib və onların iradəsinə sayğı göstərilməlidir. Mən bu kampaniyanı mənə bəlli olan yeganə vasitə ilə aparırdım, açıq danışır. Hiss elədiyim və fikirləşdiyimi deyir, ağlı və ürəklə aparırdım. Mən heç nəyi gizlətməmişəm. Mən vicdanla hərəkət eləmişəm və həqiqətən də inanırdım ki, Britaniya Avropa Birliyinin tərkibində güclü, təhlükəsiz və daha yaxşıdır. Amma Britaniya sakinləri başqa yolla getmək qərarına gəldilər. Ona görə də hesab edirəm ki, ölkəni bu yolla aparmaq üçün ona yeni lider lazımdır. Britaniyanın Xarici İşlər Naziri Philip Hammond isə deyib ki, referendumun nəticələri Şotlandiyanın Böyük Britaniyanın tərkibində qalıb-qalmaması məsələsini yenidən gündəmə gətirir. Qeyd edək ki, Şotlandiya ilə Şimali İrlandiya Avropa Birliyində qalmağa səs veriblər. Avropa Birliyinin rəsmiləri isə deyiblər ki, Britaniyanın birlikdən çıxmasından məyusdular. Avropa Parlamenti Böyük Britaniyanın Avropa Birliyindən çıxmasından çox məyusdur. Bunu iyunun 24-də mətbuat konfransında Avropa Parlamentinin prezidenti Martin Schulz deyib. Biz Böyük Britaniyanın Avropa Birliyindən çıxmasından çox məyusuq, amma bu Britaniyalıların suveren ifadəsidir. Hər iki tərəf üçün çətin məqamdır, istər Avropa Birliyi, istərsə də Böyük Britaniya üçün. Biz hazırda hüquqi və prosedur baxımından növbəti lazımı addımları götürgü edirik. Avropa Şurasının prezidenti Donald Tusk isə Avropa Birliyi rəhbərliyinin referendumun bu cür nəticəsinə hazır olduğunu deyib. Gizlətməyəcəm, biz dünənki referendumdan başqa nəticə görmək istəyirdik. Bunun nə qədər ciddi olduğunu tam anlayıram və hətta siyasi baxımdan dramatik məqamdır. Bu hadisənin siyasi aqibətini proqnozlaşdırmaq mümkün deyil, xüsusilə də Böyük Britaniyada. Bu tarix andır, amma mütləqdir və əsəbi reaksiya vaxtı deyil. Sizi əmin eləmək istərdim ki, biz hətta pis ssenariyada hazır idik, deyə Tusk bildirib. İndi referendumun nəticələrindən daha çox xaricdəki Britaniyalılar narahatdır. Bürokratik prosedurlar baxımından onları qeyri-müəyyənlik vaxtı gözləyir. Belə ki, ölkə Avropa Birliyindən çıxdıqdan sonra xaricdə yaşayan Britaniyalılar iş vizası və yaşayış icazəsi alanda çətinliklərlə üzləşə bilərlər. Dünya bazarları Böyük Britaniyanın Avropa Birliyindən çıxmaq qərarından sonra çalxalanır. Sabitliyi ilə seçilən İngiliz funt sterlingi əsas dünya valyutalar qarşısında dəyər itirib. İngiliz pulunun dəyər itirməsinin Azərbaycana təsirinə gəlincə, ilk ağla gələn Dövlət Neft Fondunun bu ölkəyə investisiyasıdır. İqtisadi Tədqiqatlar Mərkəzinin sədri Qubad İbadoğlu Azadlıq Radiosunun açıqlamasında deyir ki, Dövlət Neft Fondu aktivlərinin 5%-ə qədərini funt sterlingdən saxlayır və bu hadisədən sonra Neft Fondu 88 milyon funt sterling və ya 115 milyon dollar itirib. Qubad İbadoğlu deyir ki, Neft Fondunun Londondakı kompleksləri də ucuzlaşıb. Parisdə olan ofis kompleksi 5,6 milyon dollar dəyər itirib. Milandakı ofis isə 3 milyon dollar ucuzlaşıb. Beləliklə, bir gündə Dövlət Neft Fondunun aktivləri funt sterlingin və avronun dollara nisbətdə dəyərdən düşməsinə görə təqribən 470 milyon dollar azalıb. Bakıda həkimin xəstənin sol ayağının kəsilməsi barədə diaqnoz qoysa da, onun sağ ayağını kəsdiyi bildirilir. Bu haqda xəstənin yaxınları aynısə danışıblar. Tərlan Əliyeva şəkərli diabet xəstəsi olub. Düzdən kəsmədi. Parmağımı kəsdi. Gəldi, saat 2-yə qədər gələcək. Qaralına bilə tikələcək də bura.
Pulun dərdindən həkimlə mənə həkim Valeh Kərimov Qafqaz İnfo Agentliyinə müsahibəsində səhv etdiyini etiraf edib, amma bildirib ki, onsuz da xəstənin o bir ayağı da tezliklə kəsilməli idi. Formula 1 oyunlarından sonra Azərbaycan daha bir beynəlxalq yarışmaya ev sahibliyi edir. Yüz Vision-a. Axşamınız xeyir Azərbaycan, axşamınız xeyir olsun. Bakı daha bir yarışmaya ev sahibliyi edir. Yüz Vision-a, gənclər arasında keçirilən beynəlxalq mahnı yarışmasına. Yarışın təşkilatçısı Gənclər və İdman Nazirliyidir. Bu yarışmaya 20-dən çox ölkədən 70-dən çox nümayəndə qatılıb. Yarışmaya çəkilən xərc isə 150 min manatdır. Gənclər və İdman Nazirliyinin sözçüsü Səmayə Məmmədova belə deyir. Müsabiqənin keçirilməsinə 150 min manat xərclənməsi nəzərdə tutulub. Bura iştirakçıların və münsif üzvlərinin yemək, yaşayış, ekskursiya xərcləri, açılış mərasiminin təşkili, çap məhsullarının hazırlanması, müsabiqə öncəsi məşqlər, roliklərin çəkilişi daxildir. Yol xərcləri iştirakçı və münsiflər tərəfindən ödənilir. İqtisadçı Natiq Cəfərli isə Nazirlik rəsmisinin dedikləri ilə razılaşmır. Deyir ki, indiyə qədər keçirilən bütün beynəlxalq yarışmalarda xərclənən məbləğlər 2-3 dəfə az göstərilib. Çox güman ki, bu yarışlardan sonra müəyyən digər açıqlamaların da şahid olacaq. Azərbaycanda həmişə belə olub. İlkin büdcədən sonuç etibarilə tədbirlər bitdikdən sonra bir neçə dəfə artıq büdcə ilə biz qarşı-qarşıya qalırıq. Ona görə də ola bilər ki, ictimai fikri sakitləşdirmək üçün belə bir az məbləğ açıqlanıb, amma reallıqda məbləğ bundan qat-qat artıq olsun. Bundan öncə də Bakı Formula 1 Avropa oyunları keçirib. Rəsmilər Formula 1-ə xərclərin 100 milyon manatı aşmadığını desə də, iqtisadçılar 300 milyon manatdan çox xərc çəkildiyini hesablamışdı. Birinci Avropa oyunlarına isə rəsmilər 1 milyard manat xərcləndiyini desə də, ekspertlərin hesablamalarına görə bu rəqəm 4 milyard manatdır. Milyonlara, milyardlara başa gələn belə yarışmaların Azərbaycanda keçirilməsinə Bakı sakinləri bir mənalı yanaşmır. Hökumət mənə verdiyi pensiya məni görmür. Mənə forma bir lazımdır. İndi o nə deyirsən? O mənə lazımdır. Acından ölən o nə lazımdır? Bir ailə fikirləşək, atam. Pulu verən atamdır. Biz sadəcə övladlarıyıq. Onun dediyi hərəkət edir. O da bizim prezidentimiz hərəldə fikirləşir hamı üçün yaxşısını edir. Mən ona heç nə deyənmərəm. Amma sahə naziri üçün, uşaqlar üçün, yəni yetimlər üçün olsaydı, məncə daha yaxşı ola bilərdi. Bu pullar ölkədə gənclərin təhsilinə qüvvə versin. Bunlar bizim gələcəyimizdir. Məsələn, bu gənclər xarici ölkələrdə, Rusiyada, yaxud Avropa ölkələrində təhsil alsa, onlara hansı qüvvə ilə kömək olsa, məncə bu daha üstünlük olardı. Vətəndaşın xeyri olmasa, dövlətimizin xeyri çox. Dünyada tanınır. Tanınmaq da lazım. Düzü təbii ki, təhsil və səhiyyə yarışsa daha sərfəli olar bizim üçün. Amma yəni, ölkənin tanınması üçün bəlkə də çox da sərfəlidir. Yəni, amma mən yenə də təhsilin tərəfdarıyam. Təhsil yarışsa daha yaxşı olardı. Yəqin keçirsə demək lazımdır. Və sabitlik üçün lazımdır. Pulları yeyirlər də. Düzdür. Zaten lazım olanlar ölkədən çıxardır. Lazım olan özünə xərcləyir. Lazım olan özü bir günə aparıb onu haradasa öz sağlamlığın demirəm, öz istirahətinə xərcləyir. Nə olar bir ölkədə Eurovision keçirilsin? Tanımağı pisdirmi? Youth Vision Eurovision mahnı müsabiqəsinə rəqib yarışma kimi təqdim olunur. İyunun 22-sindən başlayıb iyunun 24-də başa çatır. Müsabiqənin ümumi mükafat fondu 6000 dollardır. Birinci yer 3000, ikinci yer 2000, üçüncü yer 1000 dollar mükafatlandırılacaq. Bundan əvvəl yarışma 2013-cü ildə Univision adı ilə keçirilib. Bu ildən Youth Vision adı ilə keçirilir. Bir nəfərin aylıq dolanışlığa nə qədər pul lazımdır? 2016-cı il üzrə rəsmi yaşayış minimumu 146 manatdır. Bəs 146 manatla aylıq zəruri ehtiyacları qarşılamaq olarmı? Müstəqil ekspertlərin hesablamalarına görə aylıq ortabab dolanışığa azı 280 manat lazımdır. Elə Bakı sakini Nizami Qarayev də bu fikirdədir. Deyir ki, ortabab yaşamağa bir nəfərə 300 manat lazımdır. Digər ki, taksi sürücüsü olan Qarayev 6 nəfərli ailəsini ayda qazandığı 350 manatla dolandırmaq məcburiyyətindədir. Biliyoruz, həftədə 1 kilometr alırım. Belə moment olur. Yani, ailədəki 6 nəfər, uşağı var, böyük var, yaşlı var. Bu çox çətindir. İşləyən bilən mənə.
Aylıq gəlirim 350 manat, 300 manat bələnsə çıxır. O da gəlir güclənərə, benzinə zadı saymıram mən. Cimmə münasibət qiymətlər döyür. Hələ biləm, gələ fikrim mən dönəcəm. Nə gündür bari, indi aradır 30 manatı zabazalara çıxır. Çünki qiymətlər nə mümkündür yaxına gedmək. İstəyir meyvəsindən tutmuş hər şeyinə zəni. Çox bağlıdır. Bu tənə bundan yaxşıydı. Buyur, bak, şey artıq, xaric. Mümkündür. Azərbaycan qanunvericiliyinə görə hər bir əmək qabiliyyətli yaşında insan il ərzində azı 630 kg müxtəlif qida məhsulları və 150 ədəd yumurta istehlak eləməlidir. Nazirlər Kabinetinin təsdiqlədiyi minimum qida rasionunun əsas hissəsini süd və süd məmulatları, tərəvəz və kartof tutur. Qidanın hardasa 22% çörək və çörək məmulatları, 6,5% ət, balıq olmalıdır. Meyvə, şəkər və şirniyyat da əsas qida rasiona daxildir. Beynəlxalq norma hər bir insanın bu 7 qida qrupuna daxil olan ərzaq məhsulları ilə təminatını tələb edir. Kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmov hesab edir ki, Azərbaycanda qəbul edilməli olan qida rasionları digər ölkələrlə müqayisədə azdır. Üstəlik, Azərbaycan vətəndaşları heç bu az qidanı da qəbul edə bilmirlər. Beynəlxalq norma var və əksər ölkələr çalışır ki, o beynəlxalq normaya uyğun olaraq yaşayış minimumu müəyyən etsinlər. Xüsusən qonşu ölkədə, məsəl üçün Rusiyada adam başına minimum 70 kg ət nəzərdə tutulsa da, Azərbaycanda bu 25, təxminən 35 kg arasındadır. Orada uşaqları, sonra qocaları və işləyən əhalini nəzərə almaq şərti ilə. Kartof istehlakı təxminən deməli 40 kg-dır, halbuki beynəlxalq norma 125 kg-dır. Yumurta istehlakı təxminən 140 ədəddir, halbuki beynəlxalq norma 280 ədəddir. Əmək qabiliyyətli işçilərin 2006-cı il üzrə yaşayış minimumu 146 manatdır. Bu, ötən ildəkindən 3% və ya 5 manat daha çoxdur. Amma ötən illə müqayisədə ərzaq məhsullarının qiyməti xeyli bahalanıb. Rəsmi statistikaya görə bir ildə qida məhsulları 6%-dən 30%-ə qədər bahalanıb. Ən çox bahalanma yağlarda müşahidə olunur. Çörək və çörək məmulatları isə 16% bahalanıb. Ən az bahalanma isə meyvədədir. Vahid Məhərrəmov bildirir ki, bu bir ildəki artım haqda rəsmi rəqəmlərdir. Real artım isə bundan daha çoxdur. Qiymət artımına gəlincə, Vahid Məhərrəmov bunun səbəblərini belə izah edir. Yəni, belə götürəndə çoxlu sayda mal məhsul var ki, bunların qiyməti keçən ilə müqayisədə xeyli dərəcədə artır. Bu, həm manatın dəyərdən düşməsi ilə bağlıdır, həm istehsalın azalması ilə bağlıdır və çoxlu sayda mal məhsul bu il idxal olunub, idxal olunan mallar da dollarla alındığı üçün və ölkə gətirildikdən sonra Azərbaycan manatı ilə istehlakçılara təklif olunduğu üçün baha başa gəlir Azərbaycan manatından. Bakı sakinləri də bahalıqdan dad eləyirlər. Onlardan soruşmuşuq ki, bir nəfərin aylıq dolanışığına nə qədər pul lazımdır? Bir nəfər üçün harasa bir 800 manat qəsəriyər tək. Sıxıntın olmaz. Ən azından 6 bazar bir normal gedib bir opera baletə də gedə bilərsən, istirahat eləyə bilərsən. Minimum 800 manat polnu bəsdir. O da baxır, əgər o nə istifadə edir, geyimi brenddirsə, onda çox. Əgər sadə insandırsa, hə, 8 manat bəsdir ona. İqtisadçıyam, İqtisad Elmlər Doktoruyum, profesor. Bu dəqiqənin içərisində vəziyyət, nə tərdim, çox çətindir, qiymətlər baha. Heç bir imkan yoxdur ki, məsəl üçün, 200 manatla, 250 manatla, niyə bu xadimə çıxışmaz vəziyyət yarananda, çarəsiz qalırsan desə 200 manat, ay 200 manat olan məsəl 400 lazımdır. Yəqin ki, 500 manat lazımdır, minimum. 500 manat. Mən belə fikirləşirəm. Uşaqlar var, nəvələr var, ad günləri var, yaxşı işlər var. Bu hamısı xərcdir. Tək yeməklə olmur ki. Gündəlik demək olar ki, bir 10 manatlıq mən benzin yanacaq yandırıram. Ayda elə bir 300 manat oydu. Geyimi var, toy var, belə şeylər var da. Yəni minimum 1200 manat. Yəni şəhər daxilində, yəni xaricə çıxsan lap çox. Facebook istifadəçilərindən də eyni sualı soruşmuşuq. Fərqli cavablar gəlib. Bir aya 300 manatın bəs etdiyini yazanlar da var, 1000 manatla dolanmağın mümkün olmadığını düşünənlər də.
Qüdrət Qasımov adlı istifadəçinin fikrincə, evi varsa bir nəfərə 350 manat bəs eləyər. İsmail Axınzadə isə düşünür ki, 800 manat bəs edər, amma hər ayda istirahətə 100 manat qırağı atılmalıdır. Laman Həmzəyev adlı istifadəçi yazır ki, kirayədə yaşamırsa və birini alanda ikincisini almırsa, üstəgəl kommunal xərcləri qənaət etsə, xeyir və şərə getməsə, çox gəzməsə, bacardığı qədər əyləncə mərkəzlərinə uzaq olsa, əsas da tək olsa, ailəsiz, uşaqsız olsa, o zaman 400 manat bəs eləyir. Bir nəfərə ancaq aylıq ərzaq xərclərini qarşılamağa azı 115 manat lazımdır. Aylıq qazancı 350 manat olan Nizami Qarayev yolunu bazardan salıb. O cibindəki 30 manatın 10 manatına 1 kilo yarım ət, qalanı da meyvə tərəvəzə xərcləyir. Deyir ki, azı 100 manat olsaydı ürək istəyən bazarlığı eləyə bilərdi. Azərbaycanda müəyyən olunmuş 146 manat yaşayış minimumuna təkcə ərzaq daxil deyil. 146 manatla kommunal xidmətlər, təhsil və səhiyyə xərcləri, üstəlik geyim, ev əşyaları, digər ehtiyaclar qarşılanmalıdır. Yeri gəlmişkən, 2016-cı ildə əhali üçün su tarifləri hardasa 35% bahalanıb. Verilişimiz burada başa çatır. Qarşılaşdığınız mühüm hadisələri bizə çəkib göndərin, yayımlayaq. Sağ olun, salamat qalın.